أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على رسولنا محمد وعلى آله وأصحابه أجمعين. خوش نيتين خوش بهرسي. İmam Quşeyri belə xəbər verir. Xorasan sultanı və qəhrəmanlarından Amr bin Leys öldükdən sonra onu bir Allah bəndəsi yuxuda gördü və aralarında belə bir danışıq keçdi. Allah sənə qarşı necə rəftar etdi? Allah Teala məni bağışladı. Allah səni nə üçün bağışladı? Sən həyatında necə bir əməl etdin ki, bağışlandın? Bu suala Amr bin Leys belə cavab verdi. Günlərin bir günü yüksək bir təpəyə çıxmışdım. Oradan əsgərlərimə baxırdım. Onların çoxluğunu və şücaətlərini görəndə ürəyimdən belə bir fikir keçirdim. Kaş Rəsulullah sallallahu aleyhi və səlləm dövründə olaydım. Həmin ordumla onun müharibələrində iştirak edib, onun uğrunda canını fəda edən bəxtiyarlardan ola biləydim. Bu niyyət və diləyimdəki ixlas və səmimiyyət səbəbindən Allah Teala mənə rəhməti ilə rəftar edərək günahlarımı bağışladı və məni sonsuz nemətləri ilə mükafatlandırdı. Müsəlman bir şəxs edə bilmədiyi bir əməldən belə ixlas və səmimiyyətinin yüksəkliyi nəticəsində neçə-neçə lütflərə nail olur. Keçmiş qövmlərdən birində bir vaxt şiddətli qıtlıq baş verdi. Həmin qıtlıq zamanında bir gün Allah bəndələrindən biri bir qum təpəsinin yanından keçərkən ruhunun dərinliklərindən gələn səmimi bir niyyətlə öz-özünə belə dedi: Kaş indi bu qum təpəsi birdən un olaydı, mən də onu ac xalqa paylayardım. Bununla da ac olan cəmaatı doydurardım. Allah bəndəsinin bu yaxşı və səmimi niyyətinə görə Allah Teala zamanın peyğəmbərinə vəhy edərək belə buyurur: Filan bəndəmə xəbər ver ki, niyyəti qəbul edilmişdir. Sanki o qum təpəsi un olmuş, o da həmin un ilə ac xalqı doydurmuş kimi savab qazanmışdır. Vəlhamdülillahi Rabbil Aləmin.